Halimi de oldu. Ne bir yaxşı, salamın uşağı, tam bir uşağı, güzel insan. Ne vaxt eşitiniz baba Hasan? Saat 9'da. Ne eşitiniz? Televizorda dediler ki, baskın eliflər, giriflər içeri bir nəfər. Elə qabağa deyir, bu çıxır, çıxanca avtomatın qırılma. Ne çoxdan işləyirdi orada? Çoxdan işləyirdi. Onları şey göndərirdi, neçə ildən bir oraya göndərirdilər. İndi birileri oraya göndərir. Türkiyədəydi, Polşadaydı. İran devletinin vabşı ilə orada dağılsa, İran devleti dağılsın. Dağılsın İran devleti. Devlet de öyle. Bir belə dünya onun İranın ötəsindən gələ bilmir. Onlar təhsilliyi təmin eləməliyirlər, eləməyiblər. Eləməyiblər də. Yaxşı bu, hər saat 8'de bu gəlib. O avtomatı gəlib o binanın qabağına gələndə bunlar bunu görmədi mi? Evet, süpəs. Müjəlli bə bunun... Adım nəzi? Adım familim Mehdi Evziraddin Qəmbərov. Nəyisiniz siz? Qaynımdır.